Dəyərli həmvətənlər, hörmətli Diktator TV izləyiciləri. Mən sizə bugün Elçin Quliyev, Dövlət Sərhəd Xidmətinin rəisi Elçin Quliyev haqqında növbəti bir gizli faktı deyəcəm. Daha doğrusu, Elçin Quliyevin idarə elədiyi Dövlət Sərhəd Xidmətinin baş hospitalında nələr baş verir? Elçin Quliyev 5 milyon manat təbibdən qovulmuş, kimdən 5 milyon manat alıb, onu ora baş həkim təyin edir və həmin baş həkim oradakı bütün həkimlərə nə zülüm, nə zillət verir. Elçin Quliyev nə qələt eləyir. Elçin Quliyev, məni tanıyırsan da, mən desxada xidmət eləmişəm. Sənin iç üzünü biləm. Sən o leytinantı sustura bildin, elə bildin ki, məni də susturacaqsan. İki əlim sənin boğazındadır. Nəysə, gəlin. Bu video buradan başlayır. Hələ bunun, bu videonun ardı gələcək. 4-5 tane video Elçin Quliyev haqqında şok faktlar. Nəysə, dəyərli vətənlər, başlayaq. Bu şəkilə diqqətlə baxın, dəyərli vətənlər. İndi danışacağım şəxs bax bu adamdır. Şükürov familiyasında bir nəfər. Elçin Quliyev Dövlət Sərhəd Xidmətinin hospitalına yeni rəis təyin edib. Həmin rəis bax bu gördüyünüz adamdır. Polkovnik leytinant Eyvazov Şükürdür. Mən üzr istəyirəm, Şükürov dedim, Eyvazov Şükürdür. Eyvazov Şükür DSX-ya gəlməmişdən qabaq Tibbi Ərazi Bölmələri İdarəsi Birliyi, yəni təbibdə işləyirdi. Bu şəxs təbibin rəisi Ramin Bayramlı tərəfindən təbibdən qovulub. Qovulmasına səbəb təbibdən 20 milyon manat pul mənimsəyib və bu puldan Ramin Bayramlıya verməmişdir. Eyvazov Şükür öz əlaqələri ilə DSX rəisi Elçin Quliyevə yol tapır və 5 milyon manat qarşılığında DSX hospitalı rəisi təyin edilir. Hospitala yeni təyin olunan rəis ilk gündən bildirib ki, mənim bir prinsipim var. Həkim nədir, evə əli boş getdi nədir? Buna görə də hər kəs zabit, gizir, əskərlərdən istənilən yolla pul alacaq deyib. Bundan başqa adam hospitalı öz məşuqələri ilə doldurub. Xüsusən də işə götürəcəyi qız uşaqlarını şəxsən özü qəbul edir və onlara təşrif edir ki, siz bakirəyinizin pozulması qarşılığında mən sizi işə götürəcəm. Öz saxladığı məşuqələrə tapışırıb ki, hospitalda zabit gizir əskərlərlə cinsi əlaqədə olsun, onlardan pul alıb gətirsin. Bir sözlə də, dəyərlən vətənlər, get dalını ver mənə pul gətir məsələ. Yəni, Elçin Quliyev bir leytinantı susturdu. Bugün isə DSX-da onlarla, yüzlərlə adam bu Elçin Quliyev haqqında mənə durmadan şikayətlər göndərlər. Mən bilmirəm, bu İlham Əliyevin niyə dalı çatmır, götünün qorxusundan bu Elçini işdən çıxara bilmir, nə də ki, DTX buna bacarmır bundan. Çünki vaxtında hamısının tasını verir Elçin Quliyev. Ona görə buna əl vurmurlar. Bir də ki, Arbov Şotuna nazir olanlardandır bu Elçin Quliyev də. Elçin Quliyev, videoların ardı gəlir. İndi denən ki, yalandır. Adamlarından biri ya özün çıx mənlə əlaqə, denən ki, sənin bu dediklərin yalandır. Mən də sənə faktlarla hələ nələr göstərəcəm. Sənin elita restoranların, DSX-dan ehtiyata buraxmışların, niyə pulunu mənimsəyirsən, hara inirsən, o əlimdə bir sənə nə qədər material var. Hamısı bir-bir gələcək. Elçin Quliyev, diqqətli ol. Sənin dalını dağıdacam. Bəyənin paylaşın, dəyərlənmətənlər.